Hər vaxtınız xeyirli olsun. Bu videoda Turalla bir yerdə sıfırdan Shopify dropshipping mağazası açaraq, məhsul araşdıraraq və səhifələr hazırlayaraq, üstəlik reklam çıxaraq önümüzdəki 24 saat ərzində satış həyata keçirməyə çalışacağıq. Elə isə sözü verirəm Turala. Turan biraz özündən bəhs edə bizə. Mən Turan Hüseynli, Ekran Community-nin rəhbəriyəm. Biz həm bu işin özü ilə məşğul olan Shopify dropshipping-də eyni zamanda bu işin təlimində veririk. Kısaca bu qədər deyə bilərəm. Beləcə, Turanla bir yerdə önümüzdəki 24 saat ərzində sıfırdan bir məhsul tapılıb, həmin məhsulun səhifələrini yaradıb və daha sonra reklam çıxaraq satış həyata keçirməyə çalışacağıq. Və bu 24 saatlik challenge ərzində etdiyimiz hər şeyi sizə göstərəcəyik. Beləcə, bu kimi videoları daha çox görmək istəyirsinizsə, kanala abunə olmağı unutmayın, elə isə başlayaq. Bildiyiniz kimi ilk mərhələ məhsul araşdırmasıdır. Yəni Shopify dropshipping-də məhsul araşdırmasının nə qədər önəmli olduğunu hər birimiz bilirik. Ona görə də icazə verin Turan Hüseynli bizə məhsul araşdırmasında nələrə diqqət etməli olduğumuzu bildirsin. Deməli ilk olaraq bundan başlayaq ki, biz hansı platformalarda reklam verəcəyik? Çünki bizim seçəcəyimiz məhsulların hər biri fərqli platformalara uyğun ola bilər. Biz əsasən özümüz TikTok reklamları istifadə edirik və TikTok reklamlarında özünə görə məhsul araşdırma strategiyaları var. Bunlar əsasən nələrdir? İlk olaraq, mütləq şəkildə sizin wow faktoru olan videolarınız olmalıdır. Biz əlbəttə ki, bir dropshipping mağazası yaradarkən, reklam çıxarkən özümüz video hazırlada bilmirik, çətinlik çəkirik. Əlbəttə ki, bunu bəzi platformlarla eləmək olar. Amma biz həmişə çalışmalıyıq ki, videosu həqiqətən yaxşı izlənmiş olan, kommentlərinə baxırıq, həqiqətən bu məhsul tələb varmı, yeni trend olmağa başlayan. Burada problem solğun deyilən bir şey var, yəni bu əslində çox danışır. Əslində ondan əlavə istəyi yaradan produktlar olmalıdır. Çünki bizim bəzi scale etdiyimiz məhsullar olub ki, ümumiyyətlə, hobi məhsulu olubdur, amma çox gözəl profitlə davam edibdir. Ona görə əsas burada nədir? TikTok reklamlarında biz həmişə maksimum broad şəkildə getməyə çalışırıq. Yəni elə məhsullar seçirik ki, bu 100 nəfərin tutan 90-ına aid olsun, yəni 90-ın həyatına təsir edə biləcək bir produkt olsun. Beləcə, ümumiyyə olaraq Shopify dropshipping-də məhsul seçərkən nələrə diqqət eləməli olduğumuzu bildiniz. Yəni, ilk növbədə həm insanların psixologiyasını nəzərə almaq lazımdır, həm də özümüzü alıcı yerinə qoyaraq həqiqətən bu məhsulu alarıq bunu və yaxud bu məhsulu alsaq nələr əldə edərik, bu haqda düşünməyə lazımdır. Elə isə biz ilk növbədə TikTokda reklam verəcəyimizə görə təbii ki, yəqin TikTokdakı məhsulları tapmağa çalışacağıq. Və TikTokdan tapdığımız məhsulları digər alətlər vasitəsilə, məsələn, dropship, ayaq və yaxud miniyat kimi alətlər vasitəsilə onların mağazalarının satış edib etmədiyini yoxladıqdan sonra həqiqətən bu məhsullar düzgün şəkildə, yəni bizə yararlı olacaq şəkildə satış edirlərsə, ondan sonra başlayacaq həmin məhsulları yükləməyə. Elə isə biz bu tərzdə bir məhsul araşdırmağa çalışaq, təxminən bir saat ərzində yəqin ki, bir dənə məhsul taparıq və ondan sonra yenə davam edəcəyik. Beləcə bir neçə saat ərzində dediyimiz vasitələrlə belə bir məhsul tapmışıq. Hal-hazırda bu ekranda da görürsünüz. Beləcə bir yay ərzində istifadə olunacaq bir məhsuldur. Yəni həm insanları sənləşdirmək üçün, həm də yayın istisindən qurtulmaq üçün lazım olacaq bir məhsuldur. Elə isə tapdığımız bu məhsul haqqında indi isə biz bir Shopify mağazası yaradaraq və həmin mağazanın digər texniki məsələlərini həll etdikdən sonra onun product page-ini, yəni məhsul səhifəsini hazırlamağa çalışmalıyıq. İstəyirsinizsə, bu məhsul səhifəsi hazırlayanda nələrə diqqət etmək lazımdır? O haqqda biraz yəni Turandan məlumat alaq. Buyur Turan. Biz əsasən məhsul seçəndə bu məhsulu biz necə tapdıq? TikTok Burner metod dediyimiz bir metodla tapmışıq. Bu necə olur? Siz TikTok hesabı açırsınız, yeni bir hesab. Bu proxy üzərindən Amerika, belə deyim, Amerikan kəşfətinə araşdırmaq üçün də ola bilər və yaxud Amerikan SIM kartı alıb yenə də həmin kəşfəti siz izləyə bilərsiniz. Buradakı əsas məqsədimiz nədir? Biz scroll edirik TikTokda, daha sonra dropshipping məhsulları bizim önümüzdə çıxır. Hələ 10 videodan, 15 videodan bir, deyək ki. Siz onları bəyənirsiniz, komment atırsınız, girirsiniz saytına, əlavə edirsiniz səhifədə və yaxud keçirsiniz check-out hissəsinə. Artıq burada TikTok deyir ki, bu adam bu tərz produktlarla maraqlanır. Belə olduğu halda bizə getdikcə daha da çox bu produktları göstərməyə başlayır, hansı ki yeni trendə keçir, yeni-yeni belə deyim, partlayışı hazırdır, hələ ki, amma tam partlamıyor. Və biz də bu məhsulu bu şəkildə tapdıq, inanırıq ki, satış edəcək. Və məhsul səhifəsində nə etmək lazımdır əsas? İlk olaraq, müştərinin ən çox vaxt keçirdiyi yer məhsul səhifəsində şəkillər olur. Şəkillərimiz çox yaxşı olmalıdır, çünki adam baxır fırada fırada. O şəkillər yüksək keyfiyyətdə olmalıdır, buna mütləq şəkildə diqqət edin. Daha sonra, ümumi olaraq biz necə gedirik? Bir yazı olur, bir şəkil olur. Bir yazı, bir şəkil. Yəni GIF istifadə eləsəz əlbəttə ki, daha yaxşı olar.
Amma bu zaten belə deyim, rəqiblərinizi analiz edib, onların necə etdiyinə baxaraq, siz də ona oxşar şeylər edə bilərsiniz. Çünki əgər siz bilirsinizsə ki, onlar hazırda həmin templatelərlə belə deyim, satış edir, siz onun cüzü dəyişikliklər edərək yenə eyni zamanda satış ala bilərsiniz. Beləcə əmr olaraq, məncə, product page hazırlayanda əsas olaraq səhifənin sadəliyinə və insanların sizə ödəniş edəcəyinə güvəndirməniz lazımdır. Yəni, əgər insanlar sizi bir skam olaraq görürsə, yəni saxta bir satıcı kimi görürsə, hər nə qədər yaxşı məhsul olsa da və yaxud yaxşı analiz eləmiş olsa da insanlar sizdən alışveriş eləməyəcək. Ona görə də bunun üçün bəzi ödəniş sistemlərini quraşdıranda və yaxud səhifə hazırlayanda bəzi o güvən verici vasitələrdən istifadə etmək lazımdır. İndi isə yenə buradakı bəhs etdiyimiz elementləri nəzərə alaraq bir product page hazırlayaq və daha sonra yenə davam edəcəyik. Beləcə təxminən çox da uzun sürməyən, yəni 25-30 dəqiqə ərzində belə bir mağaza yaratdıq, daha doğrusu səhifə hazırladıq və bu səhifədə gördüyünüz kimi hazırladığınız məhsulun öncə keyfiyyətli şəkillərini yerləşdirmişik, yəni bu şəkilləri rəqib mağazadan götürmüşük ki, həmin rəqib mağazada bu şəkilləri satış elədiyini bildiyimizə görə bu şəkilləri biz götürmüşük. Daha sonra yenə həmin rəqib mağazanın istifadə elədiyi yazılardan və yaxud templatelərdən istifadə eləmişik. Üstəlik burada bəzi emojilərdən və s. istifadə eləmişik ki, insanlar görəndə olaraq fərqli bir hissiyyat yaratsın. Daha sonra bu mağazanın digər məhsullarıdır, bu heç. Və bu hissələr hələ ki tam şəkildə hazır deyil, indi birazdan bəzi ən son toxunuşları eləyərək, yəni review-ları da əlavə edərək mağazanı hazırlayacaq. Və bunu hazırladıqdan sonra təbii ki, son olaraq bizə qalan reklam vermək olacaq. Reklam verəndə də bayaq qeyd etdiyim kimi TikTok reklamlarına istifadə edəcəyik. Elə isə biz mağazanı tam hazır hala gətirək və ondan sonra da istəyirsinizsə TikTok reklamlarına keçid edək. Beləcə, saytı hazırladıqdan sonra ən son mərhələ olan reklam vermək hissəsinə gəldik. Təbii ki, bu məhsulu TikTok-dan aldığımıza görə, gördüyümüzə görə və TikTok-dan da reklam verməyi düşünürük. Ona görə də yenə TikTok-dakı videolardan və yaxud TikTok-dakı materiallardan istifadə etmək lazımdır. Gördüyünüz kimi burada həmin saytı, yəni bu mağazadan, daha doğrusu bu hesab vasitəsilə bu məhsulu satan mağazaların videoları var. İstəsək o videolardan istifadə edə bilərik, istəsək həmin videoları götürüb, biraz dəyişdirib, ondan da istifadə edə bilərik. İndi isə əsas məsələ TikTok reklamları verməkdir. İstəyirsiniz bu sahəni təbii ki, Turana həvalə edək və o bizə TikTok reklamları necə vermək haqqında ətraflı məlumat versin. Sən dinləyirik. TikTok reklamlarında biz ümumiyyətlə targetində eləmirik. Bu nədir? Hədəfləmə. Yəni, meta reklamlarının əksinə olaraq, meta reklamlarında bildiyimiz kimi biz bir məhsulu satarkən onun hədəf kütlələrini təxmin edib, ona uyğun reklam çıxırıq. TikTok-da biz bunu ümumiyyətlə eləmirik. Nəyə görə? Bayaq dediyim alqoritma məsələsinə görə. Çünki TikTok hələ ki o qədər təkmilləşməyib sırf reklam hissəsi. Yəni, sizin orada yazdığınız interestlər gedib hədəf kütləsinə çatmayacaq. Bunun üçün biz nə edirik? Başda ümumiyyətlə broad, yəni dediyim kimi, məhsulu nəyə görə seçmişiksə, yenə reklamı o şəkildə veririk. Məhsul hamıya aid olduğu üçün reklamını da o şəkildə hamıya aid edirik. Və biz əsas nə edəcəyik burada? Gələn sifarişlərin datasına baxaraq scaling mərhələsində biz onu istifadə edəcəyik. Yəni başda ümumiyyətlə, əlbəttə ki 13-17 yaş aralığını biz əsasən seçmirik, çünki onlar çətinli şəkillər almaqda, kartlar almaqda falan, ona görə oradan çox satış gəlmədiyi üçün biz 18-dən 55 plusa qədər seçirik. Qalan hər şey eyni qalır, əlbəttə ki orada spesifik şeylər var, indi onların hamısından bəhs edəcək video çox uzun olar, SEO aktivləşdirmək, accelerated mi, yoxsa standart mı seçmək, yəni bunların hamısı öyrənilməsi lazımlı şeylərdir. Amma qısaca məntiq olaraq o şəkildə deyə bilərəm ki, reklam hamıya gedib çatmalıdır başda. Biz daha sonra həmin datalardan istifadə edib, 5 nəfər aldı bu reklamımızın nəticəsində. 5 nəfərin datasına baxırıqkən, bunlardan 4-ü tutalım 18-24 yaş aralığındadır. Biz artıq nə bilirik? Gənc kütlə daha çox meyil göstərir bu produktlarla. Biz növbəti reklamı açanda sırf o yaş aralığını hədəfləyib, satışlarımızı daha çox artırırıq və reklam gedərimizi də azaldırıq. Beləcə, yəni Turan da qeyd elədiyi kimi, iş mərhələdə biz aqressiv şəkildə məhsulumuzu çalışmalıq ki, daha çox kütləyə göstəririk. Zaten məhsulun paylaşılması, yəni reklam olmasının iş mərhələsi bundan ibarətdir. Daha sonra növbəti mərhələdə isə aldığımız data əsasında artıq digər hədəfləmələr edə bilərik. Təbii ki, bizim ilk məqsədimiz hal-hazırda bu reklam çıxdığımız müddətdə 24 saat ərzində satış əldə etməkdir ki, bunu da nəticə olaraq görəcəksiniz. İndi isə biz qeyd etdiyimiz xüsusiyyətlərə əsasən reklamları çıxacağıq və reklam çıxdıqdan sonra təxminən 24 saat müddətindən sonra yenidən burada sizdən görüşəcəyik ki, reklam nəticələrini birlikdə analiz edək və ümumi olaraq nəticələrin və yaxud challenge-in yaxşı və yaxud pis olduğunu, uğurlu uğursuz olduğunu görək. Hələ isə bu qədər reklamlar bitdikdən sonra, yəni 24 saat sonra görüşək. Welcome to Real World. Dedim ki, gördüyünüz kimi
Neden olmalıydı? Gençten de gördüğünüz kimi aynı şey kaydasında çektir ve istiyorsanız çığımızın netelerden sıkılaması için sözü vereyim Tuna. Temel dostlar, dünen başlattığımız reklamları da gördüğünüz kimi Total Orders 1, yani bir sipariş almadı, bacardı. Bunların hamısı dediğimiz kimi 24 saatte oldu. Hem məhsulun tapılmadı, məhsul sayfasının dizaynı. Yani Gül Babacı da gördü, bir yerde oturduk, məhsul sayfasını yırdık. Daha sonra reklama çıktı ve sipariş alabildiği ilk günler. Deməli, ümumi session 142 nəfər olub, 142 nəfərdən biri alıbdı. Gəlin reklam hissəsinə baxaq. Reklam hissəsində ümumi artısa 95 dollara yaxın pul xərcləndi. Yəni 100-ün hamısı getmədi. Yəni doktor olur bu. Deməli, biz iki fərqli video test elədik. Burada gördüyünüz kimi biri 40 dollardı, biri 25 dollar. Bu sonradan 40 dollar oldu. Nəyə görə? Gəlin onu sizə göstərim. Gördüyünüz kimi video 1-in CTR dəyəri aslında daha yüksəldi. Ama cost per click'e bakanda biz 1 dolar olsun, həqiqətən bizim için yüksək məbləğdir. Ona göre bu video ile belə deyim, profitable bir biznes kurmak biraz çətindir. Ama video 2'ye biz nəzər salsaq, burada görürük ki cost per click, bu arada bu Amerika'da Amerikan hədəfləri ve 43 cent Amerika'da çok güzel rəqəmlərdir. CPM de əla 7 dolar ve biz bu AdSet'dan sipariş almışıq. Deməli, İkinci AdSet'imizde daha çok data yığma məqsədliydi, belə deyim. Gördüğünüz kimi 50 dollar da buna xərclənib, yenə prospektlik dəyəri əladır. CPM biraz yüksəkdir, ama bu getdikcə da optimizasiya olacağı üçün, yəni əvvəlki 7 dollar, 8 dollar bandına yenidən gəlir. Lakin indi siz deyə bilərsiniz ki, 100 dollar xərclənmişsiniz, ama harcısı 20 dollar profit var həmin məhsuldan, bu necə olur, necə olacaq? Yəni iş əsasən onsuz belə olur. Siz məhsul test edirsiniz, daha sonra sizin əlinizə datalar gəlir. Ona görə biz bu dataların hamısını yığıb, otururuq, düşünürük, nə eləmək olar, necə eləmək olar ki, biz tam gedib o kütləni tapa bilək. İlk gün üçün orta nəfəsə sayıla bilər, amma əsas orada sipariş aldıq. Beləcə bizim əsas məqsədimiz əslində sipariş almaq idi. Yəni 24 saat ərzində sıfırdan məhsul tapıb, məhsulun səhifəsini yaradıb və reklam sırada sipariş almaq idi və buna da nail olmuş olduq. Aynen. Ama bu ticaret postu hava cephinde artık bizim edeceğimiz değişiklikler nasıl olacak ve sonraki vereceğimiz reklamlar nasıl olacak? Onun için de ümumi olarak ben Turan'a evvelce video geldiğine ve değer katkılığına göre teşekkür ederim. Ve ayrıca bize öğrettiği stratejilere ve bilgilere göre teşekkür ederim. Turan'ın ilgili de ikon komitinin məlumatlarını, yani əlaqə məlumatlarını açıklama sitesinde qeyd edeceğim. Eğer onların əlaqə saxlamaq istəsəniz, birbaşa mənim kanalıma gəldiyim deyə Hüseyin indirimlərdən yararlana bilərsiniz. Beləcə son olaraq deyə bilərəm ki, əgər bu tərzdə daha çox video görmək istəyirsinizsə, kanala abunə olmalıdır və bunu qeyd eləməyi unutmayın. Hələlik isə bu qədər. Başqa videolarda görüşərik.